Axşamınız xeyir. AR 214-də xəbərlərin 19 buraxılışının İNSİƏ studiyada. Vəfatə yarqızdı, indi isə daha ətraflı. Türkiyə illərdir Ermənistanla sərhədləri, dəmir yoluna və hava əlaqələrini, tranzit ticarət xətlərini kəsib. Həqiqətən münasibətlərinin normallaşmasına gedən yeganə yolsa, regionda vəziyyətin sabitliyindən keçir. Hansı ki, bu proseslərin yoluna düşməsini istəməyən tərəf rəsmi ravandır. Halbuki kommunikasiyaların açılmamasında elə ən çox zərər çəkən ölkə də Ermənistandır. Amma Azərbaycanın həyata keçirdiyi antiterror firləri ilə reykonda yeni reallıqlar yarandı. Türkiyə-Ermənistan münasibətlərinin bundan sonra necə çəraynəcəyəcəyi haqqında sıradakı suş etmisdə. Türkiyə ilə Ermənistan arasında sərhədin açılması İrəvanın addımlarına asılıdır. Bu barədə Rusiya mətbuatı Türkiyə prezident administrasiyasındakı mənbəyə istinad edən məlumat yayıb. Bildirilib ki, İrəvanın konstruktiv və sülh yönümlü yanaşmasını gördükdən sonra növbəti addımlar barədə danışmaq mümkün olacaq. Artıq regionda yeni vəziyyət yaranıb və əməkdaşlıq üçün geniş imkanlar var. "Əgər belə bir yanaşma olarsa, sərhəd məsələsinə qədər bu prosesdə konkret irəlləyiş görüləcək" deyə mənbədə bildirilib. Xatırladaq ki, rəsmi Ankara 1993-cü il aprelinin üçüncü gündə Ermənistanla bütün sərhədlərini bağladığını, həmçinin tranzit ticarət xətlərini kəsdiyini elan edib Məlumdur ki, sərədlərin açılması ilə bağlı şərtlərinin arasında Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanıması əsas yer tutub. Təbii ki, bu şərtə əməl etməkdən illərdir boyun qaçıran rəsmi Yerevan Ankara ilə yaxınlaşma ehtimallarını da sıfıra endirib. Özünü Azərbaycan və Türkiyə ilə əlaqələri düzəltməyə can atmış kimi göstərən Ermənistan hökuməti bu ilin mayında iki qardaş ölkənin ictimai-siyasi xadimlərinə qarşı törədilən Nemesis terror əməliyyatlarının şərəfinə abidə qoyub. Rəsmi Ankara ilə əlaqələrə birbaşa mənfi təsir edən bu addımdan sonra paşınıyan geri çəkilərək Abidana hökumətin qərarı olmadan İrəvan mediyasının qoyduğunu bildirib. Türkiyə ilə Ermənistan arasındakı ilişkilərin normalaşması Ermənistanın Azərbaycanla kalıcı bir barış anlaşması imzalamasına bağlıdır. Bu dəfəcə Türkiyə tərəfindən dilə gətirilən bir husustur. Ayrıca Ermenistan'ın 2. Karabağ Savaşı sonrasında imzalamış olduğu Üçlü Ateşkes Anlaşması hükümlerini yerine getirmesi de önemlidir. Çünkü Ermenistan Üçlü Ateşkes Anlaşması kapsamında imzalamış ve kabul etmiş olduğu hususların büyük bir kısmını yerine getirmemişti. Buna bağlı olarak Azerbaycan geçtiğimiz günlerde anti terör harekatı yapmak durumunda kalmıştı. Ayrıca Ermenistan'ın hareketlerinde samimi olması gerekiyor. Çünkü Nemesis Anıtı açılması örneğinde olduğu gibi terör örgütlerinin 1920 yılında Azerbaycanlı kardeşlerimizi ve Türk vatandaşlarını katledenleri övme açısından Türkiye'yi itham eden anıtlar dikerek böyle bir normalleşme beklenemez. Ayrıca Dengezur Koridoru'nun da açılması için olumlu tutum sergilemesi gerekmektedir. Ermenistan, İran, Amerika, Fransa, Rusya ve Hindistan gibi değişik ülkelerle ilişkilerinde her ülkeye göre argüman sergileyerek tutarsız fikirler ortaya koyarak Azerbaycan'la kalıcı barış imzalayamaz. Türkiye Türkiye ile de normalleşemez. Bu nedenledir ki Ermenistan tutarlı bir şekilde Azerbaycan'la kalıcı barış imzalamaya, Türkiye ile de normalleşmeye ihtiyacı olan bir devlet durumundadır. Bunlar yerine gelirse otomatikman Türkiye'nin sınırları ve hava sahası da Ermenistan'a açılacaktır. Aksi takdirde Ermenistan yok olmayla karşı karşıya kalacak bir ülke durumundadır. Bu yok olmayı da Ermenistan kendi kendini inha edecek bir ülke durumundadır. Çünkü nüfusuyla, ekonomik durumuyla sırtmıya doğru gedən bir ölkəyi dıştıq qaynaqlı yardımlar uzun vadədə ayaqda tutamayacaqdır. Ölkələr arası kommunikasiyaların açılması və Ermənistan-Azərbaycan sərhədlərinin delimitasiya və demarkasiyası prosesinin baş tutmasına əngəl yaradan amillərdən biri də Zəngəzur dəhlizinin açılmasındakı ləngimədir. Üstündən 3 il keçməsinə baxmayaraq, rəsmi Riyvan yolla bağlı olan üçtərəfli bəyanat nöqtəliklərini yerinə yetirmir. Bu da öz növbəsində Ankara ilə münasibətlərə ziddiyyət təşkil edir. Onu da qeyd etmək lazımdır ki, sözü gedən dəhliz təkçi Azərbaycanı, əsas hissəsi olan Naxtəvanla deyil. Türkiyə və Avropanı da nəqliyyat baxımından ölkəmizlə birləşdirəcək. Bundan başqa Çin və Orta Asiyadan gələn yüklər Zəngəzur dəhlizi ilə Türkiyəyə, oradan Avropaya və əks istiqamətdə daşınacaq. Yeni Zəngəzur dəhlizinin açılması dünyanın yük daşınması xəritəsində yeni və effektiv marşrut hesab olunur. Yeri gəlmişkən bir müddət əvvəl Avropa Birliyi ilə Rusiyanın arasında qalan rəsmi İrəvan nəqliyyat əlaqələrinə açmağa hazıram desə də, bu yolun öz payına düşən 44 kilometrlik hissəsində heç bir iş görməyib. Belə, xəbərlərin bu saatında çatdıracağımız informasiyalar bunlardan ibarət idi. İrəli gələndə gələrdə isə həmkarım Əmin Şəmsiyevin təqdimatında idman yenilikləri olacaq. Onları izləməyi unutmayın. Görüşmək ümidi ilə, hələlik.